Bir çox ekspertlər və yerli ictimaiyyət düşünür ki, indiki halda sülh sazişinin bağlanmasında Paşinyan faktoru mühüm rol oynayır. Paşinyanı qətlə yetirə bilərlər, Paşinyanı devirə bilərlər, Paşinyan ölkədən qaça bilər. Bir neçə versiya var və amma Paşinyan direniş göstərə də bilər. Bu da ən real variantlardan biridir. Hal-hazırda bizim sülh sazişimizlə bağlı, sülh sazişinin imzalanması ilə bağlı yeganə açar fiqur Paşinyandır və Paşinyandan çox şey asılıdır. Paşinyan isə hər dəfə Putindən görüşəndən sonra bir başqa havalarda cəmiyyət qarşısına çıxır. Sizinki necə? Sülh sazişinin taleyinin gerçəkdən Paşinyanın asılı olması bizim bu prosesdəki belə deyək də, məğlubiyyətimiz sayılırmı ki, biz sadəcə olaraq ancaq Paşinyandan asılıyıq indiki situasiyada və Ermənistanda, İrəvanda baş verən proseslərə ciddi şəkildə fokuslanmışıq. Nədən xəbər verir bu və gerçəkdən də Paşinyan bizə hər hansı bir sürpriz eləyə bilərmi fikrinizcə? Söz hanım, yəni Paşinyandan asılıyıq deməyək, ona görə ki, Paşinyan əlbəttə bu mənada Azərbaycan üçün bax, bütün bu konfliktin tarixində özəsək Azərbaycan üçün yox, elə onu anlayan, qəbul edən erməni xalqının o hissəsi üçün də uğurlu bir namizəddir ki, onunla bu məsələdə tərəfdaşlıq eləmək olar. Yəni Paşinyanın siyasəti onun özünün bir siyasətidir, onun yanında, ətrafında, arxasında dayanan insanların mı? Məsələn, biz gördük bu yaxınlardan Levon Terpetrasyan Ermənistanın ilk prezidenti kifayət qədər açıq dəstək verdi ona, məqalə yazdı və özünü hədəfə gətirdi. Bu göstərir ki, artıq Ermənistanda siyasi çevrələrdə proseslərə üç rakursdan baxa bilirlər. Bu qlobal rakursdur, regional rakursdur və daxili, milli rakursdur. Və bunun hər üçündən baxdıqda İrəvanın Ankara-Bakı cütlüyü ilə tərəfdaşlığı zərurət kimi görünür. Başqa variant yoxdur. Ankara artıq böyük bir regionda, Avrasiya bölgəsinin böyük bir hissəsində aktiv fəaliyyətdədir. Regional gücə çevrilib. Azərbaycan hərbi uğurunu qazandı, göstərdi. Və doğrudan da bu situasiyədə əhalisinin sayı, nə bilim, 2-3 milyon divarında olan Ermənistanın və iqtisadiyyatı yox dərəcəsində olan Ermənistanın başqa şansı yoxdur. Amma sülh müqaviləsinin imzalanması iki tərəf arasında yer gəlmişdən, bunu da etiraf edək ki, İlham Əliyev də kifayət qədər açıq mesajlar verdi Ermənistana yönəlik. Ermənistana, Qarabağdakı erməni icmasına, belə deyək, niyyət ifadə eləyən, əməkdaşlıq niyyəti, sülh əldə etmək niyyəti ifadə eləyən. Amma yenə Moskva burada öz işini gördü. Moskva maraqlı deyil ki, Brüsselin, Vaşinqtonun, Londonun və ya Ankaranın vasitəçiliyi ilə sülh əldə olunsun. Çünki bu sülhün əldə olunması Moskvanın regiondan çıxması deməkdir. Bir mənalı şəkildə. Sülh əldə eləyən və bununla da beynəlxalq dəstək, o cümlədən də iqtisadi dəstək əldə edən İrəvan sabah məsələni qoyacaqdır ki, mənim ərazimdə Rus ordusunun yerləşməsinə ehtiyac yoxdur. Rusiya nə eləməlidir? Ya devirməlidir, ya müharibə eləməlidir. Sərhədi də yoxdur müharibə eləməyə. Birbaşa sərhədi yoxdur. Yəni, Rusiyanın Cənubi Qafqaz siyasətində ən həssas nöqtəsi Azərbaycan deyil, Ermənistandır. Rusiyada onu çox gözəl başa düşürlər. Gürcüstana nəyisə bəhanə eləyib müdaxilə eləmək olar, ümumi sərhədlər var. Azərbaycanı nəyisə qarışdırıb müdaxilə eləmək olar, ümumi sərhədlər var. Ermənistanın ümumi sərhədlər də yoxdur. Ermənistan ən kövrək nöqtədir. Və indi Paşinyan hökumətində, hökumətin yürütdüyü siyasətdə Rusiya başa düşür ki, o itirə bilər. Ona görə Paşinyana təzyiqlər olunur və o təzyiqlər Moskva kabinetlərində başlanılır. Ondan sonra İrəvan küçələrində davam etdirilir. Aydın məsələdir ki, bütün o etirazların düyməsi Moskvadan basılıbdır. Bu heç kəsdən sirr deyil. Kimdir onu təşkil edən əsasən? Daşnak sütundur, ömrü boyu Moskvaya bağlı olubdur. Çarkisyandır, ömrü boyu Moskvaya bağlı olub. Moskvanın hakimiyyətə gətirmiş olduğu prezidentdir olub. Koçaryan da məlum məsələdir. Putinin həm də şəxsi dostu, həm də Qazpromun səhmdarı. Burada hər şey aydındır. Moskva bu prosesi pozmağa çalışır. Çünki Moskva qorxur ki, proses baş tutacağı halda o, Cənubi Qafqazı bir dəfəli itirmiş olur. Cənubi Qafqazı itirmək isə Şimali Qafqazı itirmək deməkdir strateji baxımdan.